اتصال على صفتين. Sonra ki məsələ qüsl almaq var. Qüsl almaq iki yerə bölünür. صفة كاملة مستحبة اغتسال النبي صلى الله عليه وسلم. Birincisi müstəhəb olan formasıdır. Adı ki kamil qüsl deyilir. Rasulullah sallallahu aleyhi ve sellemin aldığı qüsldür. يغسل الفرجين اولا القبل الدبر. Bunun alma şəkli belədir ki birinci övrət yerini yuyur, ön və arxa hissəni yuyur. ينوي بقلبه. Və qəlbi ilə niyyət edir. يسمي يقول بسم الله. Bismillah deyərək. يغسل الكفين. İlk öncə iki əlini yuyur biləklərə qədər. يتمضمض يستنشق يستنثر. Sonra ağza burnuna su alır və ağza burnu suyu çıxardır. يغسل الوجه. Sonra üzünü tam bir şəkildə yuyur. يغسل اليد اليمنى. Sonra sağ qolunu dirsəyə qədər yuyur. مع المرفقين ثم اليسرى مع المرفقين. Sonra sol qolunu dirsəyə daxil olmaqla yuyur. ثم اغسل الراس روي بالماء مع الاذنين. Sonra başını yuyur tam başını saçın dibinə su çatdırmaq şəkildə. Sonra qulaqların su daxil edir. ثم اغسل الشق الايمن كاملا. Sağ tərəfini yuxarıdan aşağıya qədər sağ tərəfini yuyur. ثم اغسل الشق الايسر كاملا. Sonra sol tərəfini yuxarıdan aşağıya tərəf kamil şəkildə yuyur. ثم يغسل الرجل اليمنى ثم الرجل اليسرى. Sonra sağ ayağını yuyur, sonra isə sol ayağını yuyur. الصفة الثانية. İkinci forması isə صفة سهلة. Daha asandır və müxtəsərdir. Nəam. ينوي بقلبه. Qəlbi ilə niyyət edir. يسمي يقول بسم الله. Bismillah deyir. يعمم جميع البدن بالماء وما تحت الشعور الخفيفة والكثيفة. Sonra bədənin bütün yerlərinə tərtibat olmadan su daxil edir. Hətta saçın arasına belə istər qalın saç olsun, istər nazik saç olsun, su daxil edir. Ma'al-madmada wal-istinshaq wal-istinthar. Və ağza, burna da su daxil etmək şərti ilə bunu yerinə yetirir. Thumma yadhhab ba'da hadhihi wa salli wallahu a'lam. Bundan sonra gedib namaz qılır. Düzünü Allah bilir.